Bugün Gəncə Avtomobil Zavodu İstehsalat Birliyində 10.000-ci traktor konveyerdən çıxıb, bu münasibətlə Gəncə Avtomobil Zavodunda tədbir keçirilib. Tədbirdə Azərbaycan Respublikasının baş nazirinin birinci müavini Yaqub Eyyubov, Belarus Respublikasının baş nazirinin müavini Vladimir İliç Semaşko və digər rəsmi şəxslər iştirak edib. İlk olaraq qonaqlar İstehsalat Birliyində yaradılan şərait, traktorların yığım prosesi ilə yaxından tanış olublar. Baş nazirin birinci müavini Yaqub Eyyubov, Belarus Respublikasının baş nazirinin müavini Vladimir İliç Semaşko çıxışları zamanı iki ölkə arasında əməkdaşlığın artan templə inkişaf etdiyini və bundan sonra əlaqələrin daha da dərinləşəcəyini bildirib. Gəncə Avtomobil Zavodu ilə əməkdaşlığın ilbəil gücləndiyini bildirən Vladimir İliç Semaşko qeyd edib ki, Türkiyədə Gəncə Avtomobil Zavodunun nümayəndəliyi açılacaq. Biz 10 il ərzində 10.000-ci traktorun yığımını etdik. Keçən il ərzində 1695 istehsal olmuşdursa, bu il yığımın sayını 2000-ə çatdırmaq istəyirik. Bu isə dinamika və qabaqki illərə baxanda inkişaf deməkdir. Hazırda zavodda 500-dən artıq işçi çalışır. Bugün cənab prezident İlham Əliyevlə görüşümüz zamanı qeyd edildi ki, Türkiyədə traktor yığımı üzrə ildə 5000 traktor istehsal edən zavod quraşdırılır. Bu isə böyük inkişaf deməkdir. Çünki 2000 traktor Gəncədə, 5000 traktor Türkiyədə yığılırsa, ümumilikdə bu dünya masştabında orta bir zavod istehsalı deməkdir. Bu günləri mənim sevincimin həddi-hüdudu yoxdur. Ona görə ki, artıq uzun müddət dayanmış istehsal getməyən bir zavodda istehsal gedib və bugünkü gün 10.000-ci traktor istehsal eləmişik. Bu, dövlətimizin düzgün apardığı siyasətin xeyrinə görə biz bu işləri görmüşük. Bu günləri sevincim, mən çox şeylər deyə bilmirəm. Ancaq deyə bilərəm ki, bugünkü günə qədər istehsal etdiyimiz traktorlar biz Azərbaycanda kənd təsərrüfatı texnikaları bütün hamısında istifadə olunur. Çox uğurla istifadə olunur. Biz onlara servis xidmətləri göstəririk və bugünkü gün heç bir narazılıq yoxdur və bununla biz qürur duyuruq, fəxr edirik. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.